Qala baxırsınız, hazırda Qarabağda Azərbaycana qarşı döyüşən Livan əsilli Elcikcian Vikin Abrahamın məhkəmə prosesindəyik və burada Azərbaycana qarşı döyüşən Livan vətəndaşı 42 yaşlı Vikin dindirilir hakimlər tərəfindən və qeyd edim ki, Livan vətəndaşı olan Vikin qeyri-rəsmi nikahda yaşadığı Maral adlı xanımla Ermənistana gəlib və 2500 dollar müqabilində, təxminən 2500 dollar müqabilində Azərbaycana qarşı döyüşlərdə iştirak edib və hal-hazırda onun elə görürsünüz də görüntülərdən ki, dindirilir, danışdırılır, sorğu-suala tutulur və o Vikin qeyd edir ki, onun yoldaşının, qeyri-rəsmi nikahda yaşadığı yoldaşının verdiyi ifadələr səhvdir və hal-hazırda da Vikin özü digər başqa yolda ifadələr verir. Təbii ki, bu da gözlənilməndir. Qeyd edək ki, məhkəmə prosesini canlı izləyirsiniz və Vikin Azərbaycan Cinayət Məcəlləsinin bir çox maddələrlə, müvafiq maddələrlə ittiham edilir və məhkəmə bir neçə mərhələdə davam etdiriləcək. Şahidlərin, onunla gələn insanların sözləri alınacaq və ondan sonra qərar qəbul olunacaq.